Hörmətli kanal olunsun izləyiciləri, Tovuzun Ağdam kəndindən sizi salamlayırıq. Gördüyünüz kimi biz hal-hazırda Ağdam kəndindəyik. Bugün 22.48 iradələrindən başlayaraq erməni silahlı qüvvələri Tovuzun, Ağdam, Yuxarı Öksüzlü və Əlbəyli kəndlərini ateşə tutmuşdur. Lakin milli ordumuzun verdiyi cavab nəticəsində düşmən susdurulubdur. Hal-hazırda indiki vaxta saat 1-dən keçibdir, artıq keçdiyibdir. Hal-hazırda sakitçilikdir, stabildir, hər şey öz qaydasındadır. Və bugün həm də belə desək, ateşlə bərabər göy gürültüsü və yağış baş vermişdir. Çox dostlarımız belə düşünürdülər ki, iri çaplı silahlardan atışma baş verib. Ancaq bu sadəcə xırda çaplı silahlar idi. Biz hətta onu müəyyənləşdirə də bilmirdik ki, iri çaplıdır və ya da xırda çaplı. Sonradan aldığımız məlumata görə, yəni bir çox sosial istifadəçilər və burada olan jurnalistlərin verdiyi məlumata görə bu xırda çaplı silahlar olubdur. Hər şey sakitçilikdir. Siz də yəqin ki, ateş olsa bunu sezərsiniz. Heç bir ateş yoxdur. Yəqin ki, Müdafiə Naziri sabahların sərhəddə baş vermiş hadisələrlə bağlı bəyanat verəcək. Biz izlədiyinizə görə təşəkkür edirik. Ən son məlumatları Kanal 13-ün efirindən almağa davam edin. Sizdən mən idim, Cəhbə bölgəsindən Tovuz, Ağdam, Teymur Kərimov.